Və verilən suala da insan qarşı tərəf cavab verməlidir. Bilirsə cavab verməlidir. Bilmirsə cavab da verməsin. Lazım deyil, cavab da versin. İnsan ola bilər, biraz dindən nəsə bilsin. O demək deyil ki, elə dinin bütün sahələrini bilir. Dindən danışırsa, xütbə edirsə, bu o demək deyil ki, dinin bütün sahələrini bilir. Sənin də gözləntin qarşı tərəfdən o olmasın. Dinin psixologiyasını bilir, fəlsəfəsini bilir, irfanını bilir, hüququnu bilir, şəriətini bilir. Gəlib bütün sualları vermə. Bilirsən də bunu hansı sahədə bilir. Çox gözləntin də olmasın. Qarşı tərəfdə bilmirsə cavab verməsin. Vacib deyil ki, deyələ bilirik. Bilmirik. Deyək, bilmirik müəyyən sahələrdə cavab verməyək ki, cəmiyyəti yanlış bir yola sürükləməyək. Bilmirik. Alim sağdır Möhsin qiraəti. Bir dənə konferans təşkil olmuşdu, deyir. Biri yaxınlaşdı, sual verdi. Sual, dedi bilmirəm. İkinci sual, dedi bilmirəm. Üç, bilmirəm. 15-ə yaxın sual təxminən verildi, dedi, bilmirəm. Axırda biri hissləndi, qalxdı ayağa, dedi, biz bura niyə gəlmişik biz? Dedi, biz bura gəlmişik ki, siz sual verirsiniz, mən bildiklərimi cavab verim. Bilmədiklərimi yox. Bunun mahiyyəti məclisin ondan təşkil. Ondan ibarətdir. Deyib, bu sözü dedi, amma çıxdı bayra. Gördü, belə qarşıdan çıxdı bayra. Çıxanda... Nə qədər zaldakı bir insan vardı, hamısı gəldi, nə qədər insan yığışdı ətrafına, qucaqladı, öpdü. Deyib, biz sənin kimi belə bir saf insan görməmişdik, sən bizə dərs keçdin. Bilməyəndə cavab vermə. Allah gördü, nə edir, izzətdə elədi. Deyir, bilmirəm, sevirlər. Deyir, bilmirəm, sevinlər. Allah dərs keçmək istəyir. Lazım deyil ki, özü böyüdəsən gözlərdə. Sən nə sən o? Bilmirsəndən bilmirəm, qutardı get, izzət deyiləm mənəm, sən ixlaslı ol, izzəti mən verərəm, narahat olma. Deyəsən, Şeyx Abbas Qumidəndir, mən bunu təxminən 6-7 il bundan qabaq oxumuşdum, indi yadıma düşdü. Deyirlər, Şeyx Abbas Qumi deyəsən olmuşdur, İmam Hüseyn məclisi idi, cavanlıq vaxtlarında, tələbə vaxtlarında bir dənə məclisə çağırmışlar onu. Heç, təzə başlayıb da indi. Əlifbanı öyrənməyə çağırıblar, bir dənə getdi bir kəndə, gəldi çatdı bir kəndə, bir məclisə dəvət elədilər onu. Gəldi çatdı məclisə, məclisdə əyləşdi, başladı çıxış eləməyə. Dedilər, İmam Hüseyindən danışdı, axırda bir dənə zikri müsibətdə danışdı, yazmışdı orada nə zikri müsibət, mən yadımdan çıxdı. Deyir, düşdüm aşağı minbərdən, qucaqladılar, öpdülər, təşəkkür, Allah səndən razı olsun, minnətdarıq, xoşumuza gəldin. İmkanım varsa 10 gündə, həm gün orta gəl, həm axşam bizim məclisə. Dedi, mən gələ bilmərəm, əl çəkmədilər. Deyir, Şeyx Abbas Qumi, deyirsən, qayıtdı, yadımda qalan o idi hələ. Möhtərəm bir alimlərdən biriydi. Deyir, qayıtdı evə, deyir, baxdım, heç nə bilmirəm, bir dənə elə o moizəni bilirdim, bir dənə zikri müsibət bilirəm, ilahi, neyniyim? Dedilər, gəlməlisən, əl çəkmədəli, gəldim, elə eyninə danışmışdım, həmən moizə, həmən zikri müsibət. Tələbəçiliyin laf ilkin vaxtlar. Düşdüm, gördüm, hamı mənə belə tərsiz baxır ki, bu bizi yığmışsan, bura tökünüb, gəlmişik bura, dünən danışdıq, yenə danışırsan, bu belə şey olmaz ki. Acıladılar məni, acıladılar, idarə heyət acıladı deyil məni, deyil, çıxdım deyil, getdim. Deyil, meyb yoxdur. Gəldim deyir, gəldim, çatdım evə, axşam da deyil, qəlbim sınmışdı, elə yatdım, yatanda qapım döyüldü. Qapım döyüləndə gördüm, idarə heyətinin o sədri gəlib, yaxınlaşdı, gördüm, ağlayır, göz yaşı tökür, dedim, nə olub? Deyir, sən andı verir Allaha, məclisimizə gəl. Deyir, niyə gəlməliyəm ki? Dedi, xaiş edirik 10 gün gün ortasında gəl axşamında. Dedi, nə olur bax? Dedi, heç yuxu bir görmüşəm, hərdən yuxuda indi. Danışaqda belə bir şeylərim olur da insan həyatında pak yuxular. Çünki Quranın məntiqinə əsasən bəzi yuxular olar. Dedi, yuxu gördük ki, Əhl-i Beyt özü bizi danladı ki, niyə filan aləmi siz mənim məclisimdən qovmusuz? O gəlib 10 gün çıxış eləsin və xütbəsin desin və zikri müsibətin eləsin. Deyir, bunu deyəndən sonra durdum, gəldim. Deyir, 10 gün həmən xütbəni danışmışam, həmən zikri müsibət, amma məclisdə bir dənə abuhava var idi ki, bir mənəvi abuhava var idi ki, deməklə mümkün deyil. Da yalandan danışmadı. Lazım deyil, olmayan şey danışsın. Düzdür, vəzifəsi budur insanın. Bir nəfər xətibdirsə, təkrar şey danışmasın da. Bu, biz də çalışırıq ki, gələk, dünən danışdığımızı bir gün danışmayaq, bir il bundan qabaq, danışdığımızı danışmayaq. Amma indi daha deyil, mən bilmirdim də, yazıq. Yenə də görsən, nə qədər sədaqətdə Allah izzət deyilərdir. İzzət budur, yəni biz bəzi vaxtlar elə bilirik ki, izzət
Nəsə insanların xüsusi məhəbbətində deyə nə bilim, bu olmasa olmaz. İzzət özü bir dənə Allahın verdiyi inayətdir.